Hər vaxtınız xeyir olsun dostlar. Bu günləri mən sizə çox maraqlı bir mövzudan danışacağım və əminəm ki, çoxlarınız bax bu mövzunu bəlkə də bilməyərəkdən gözlürdünüz. Bu mövzunun adı nədir? Peşəkarlıq və ixtisas seçimi. Yəqin ki, bu günləri ölkəmizdə də çox eşidirsiniz ki, sizin ixtisasınız nədir? Mən ixtisasım üzrə necə iş tapa bilərəm? Falan filan. Amma real statistikalara baxdığımız zaman biz görürük ki, yəni bu günləri respublikada bəlkə 50%-dən çox insan əslində bir zamanlar universitetdə təhsil aldığı ixtisas üzərində çalışmırlar. Bunların əslində bəzi obyektiv və subyektiv səbəbləri var. İstəmirəm detallı şəkildə onu analiz edəm, amma qısa deyə bilərik ki, təbii ki, əgər bir insanın ki, ixtisasını, gələcəkdə oxuyacağı ixtisası atası seçirsə, ki, burada yanlış bir şey yoxdur əslində, amma əgər o arzular arasında bir konflikt, ziddiyyət yaranarsa, mənə elə gəlir ki, valideynlərə çox diqqətli olmalılar və uşağın istəkləri nəzərə almalılar. Çünki bu ixtisas elə bir şeydir ki, həyatda bir ömür boyu səninlə olacaq. Və sən əgər bundan zövq almırsansa, bir halda ki, bu peşədir, sən bundan ödəniş alacaqsan və ömrün boyu işləyəcəksən, gərək ki, sevdiyin bir işlə məşğul olsun. Amma yoldaşlar, baxın, sual çıxır burada. Mən bu günləri 21-ci əsrdə, bax bu gördüyünüz digital dünyada mütləq şəkildə universitetdən məzun olduğum ixtisasda mı işləməliyəm? O üzrə mi işləməliyəm? Və yaxud da ki, sualı başqa bir şəkildə qoyum. 23 yaşım var, 24 yaşım var, artıq müəyyən bir ixtisas üzərində bakalavr və magistr təhsilini bitirmişəm. Şərtdirmi ki, mən mütləq şəkildə o sahə üzərində bundan sonra işləməliyəm, hətta belə onu sevməsəm, hətta belə oradan zövq almasam, hətta belə orada bir perspektivli gələcək görməsəm. Mənim təbii ki, cavabım buna yoxdur. Və bunu ilk öncə mən özüm eləmişəm, yoldaşlar. Müəyyən bir dönəmlərdə mən ixtisasım təbii ki, illərlə beynəlxalq münasibətlər olmuşdur. Həm bakalavr, həmçinin də magistr dərəcəm var. İngiltərədə oxumuşam magistr dərəcəmi. Lakin, yoldaşlar, bir nöqtədən sonra mən baxdım ki, bəli, mən beynəlxalq münasibətlər fakültəsini çox sevirdim, hələ də sevirəm. Lakin gördüm ki, mən nəsə özümü tam da o sahədə görə bilmirəm, yoldaşlar. Yəni, mən hesab etdim ki, mən insanlara beynəlxalq münasibətlər sahəsində mi daha çox fayda verə bilərəm? Yoxsa deyək ki, bu günləri şəxsi inkişaf mövzularında mentor kimi, coach kimi və yaxud da ki, hər hansısa bir fən müəllimi kimi. Və o sualdan yola çıxdım. İkinci mənim dayanacağım oldu artıq ingilis dili müəllimi kimi, yoldaşlar. Və təbii ki, artıq mənim vaxtım yox idi. 24-25 yaşında mən bir də qayıdım bakalavrda ingilis dili müəllimi yoxum falan filan. Mən baxdım ki, həmin dövrdə, məsələn, Cambridge Universitetində mənə cəmi bir aylıq intensiv şəkildə kurs keçməklə qazana biləcəyim beynəlxalq bir sertifikat var. Həqiqətən də mən o sertifikata çox borcluyam. Çünki orada gördüyüm bir aylıq intensiv kurs sözün əsl mənasında mənim ingilis dilində bu günləri ölkədə öyrənərkən doğru bildiyimiz yanlışların üzə çıxarmasına mənə çox faydalı oldu. Hansı ki, mən də bu günləri o istiqamət üzrə yüzlərlə, hətta minlərlə insanlara fayda verəm. Lakin yoldaşlar, bu da mənim son dayanacağım deyildi. Baxdım ki, əla ingilis dil müəllimində artıq nisbətdə beynəlxalq münasibətlərə fərqli olaraq, yəni daha çox özümü rahat hiss edirəm. Halbuki beynəlxalq münasibətlər oxuyarkən də aldığım orada düşünmə tərzi, oradakı biliklər, bir məsələlərə baxış tərzi mənə çox kömək edirdi. Amma gördüm, yox, burada dayanmaq olmaz. Növbəti artıq mənim etap başlayırdı coaching və mentor üzərində, dostlar. Ona görə də mən mentor səhifəsini açdım. Çünki mən özüm onsuz da bilirsiniz, bir digər videolarımdan da ayda 5-8 kitabı çox rahatlıqla bitirə bilirəm. Və bütün bunları birləşdirəndən sonra, dostlar, mən bu günləri özümü çox rahat, yaxşı mənada özgüvənli hiss edə bilirəm. Çünki bu bütün bu təcrübələr və biliklər mənə bugün imkan verir ki, mən belə deyək də, ənənəvi insan demək istəmirəm, bu bəlkə də biraz doğru səsləməz, amma ənənəvi düşünən insandan fərqli düşünün. Çünki ənənəvi düşünən insanlarda adətən belədir ki, bayaq dediyim, universitetdə dizayn fakültəsindən məzun olmuşsansa, mütləq şəkildə dizayn işləmişsən. Psixoloq fakültəsini qurtarmışsansa, mütləq psixoloqsan. Təbii ki, burada yanlış bir şey yoxdur, amma ya sevmirsənsə bunu, ya bu səndə alınmırsa, nəyə görə dayanmalı ki? Və yaxud da ki, yaxşı olmaz ki, sən əslində bir neçə sahə barədə, illah da pullu xidmət qarşılığında deyil, özün üçün mütaliələr eləsən, treninglərə qatılasan, seminarlara qatılasan, daima üzərində işləyəsən, daima. Çünki müasir dünya bu dünyadır, yoldaşlar. Bir bacarığın artıq uğur qazanmaq olmur. Hətta bu günləri uğur qazanan həkimlərin də həyatlarına baxsanız, çoxlu kitab oxumağı sevirlər. Bir gecikmiş insanlara baxsan, artıq yüzlərlə, onlarla kitablar oxuyurlar. Elon Musk'a baxma, digər, yəni fərqi yoxdur, milyard qazanır ya milyon qazanır, yoldaşlar. Öyle, bu çox önəmli məsələdir ki, biz bu günləri ixtisas deyəndə özümüzü təkcə universitetdə aldığımız dərslərlə limitləməməliyik. Şəxsən mənim üçün artıq müasir dünyada ixtisas sözünün çox da önəmi yoxdur. Mənim üçün ixtisas odur ki, insan bütün biliklərdən bacardığı qədər xəbərdar olmalıdır. Və ondan sonra görəcəksiniz ki, bir buket əmələ gələcək
Və o buketin içərisində sizin əsl istedadınız. Nə etmək istəyirsiniz, hansı işi sevirsiniz, harada potensialınızın topuna, pikinə çata bilərsiniz, o cür təbii şəkildə ortaya çıxacaq olursa. Ona görə də qoymayın ki, sizi bugünləri kimlərsə limitləsinlər, qoymayın ki, sizə inandırmağa çalışsınlar ki, hə, məsələn, mənim səhifəmdə bu cür hücumlar çox olunur bəzi psixologlar tərəfindən ki, bəs sən psixologiya fakültəsində oxumamışsansa, necə ola bilər ki, psixologiya haqqında danışırsan? Təbii ki, psixologiya haqqında danışmaq heç kimin monopoliyasında deyil və yeri gəlmişkən mən bunu da qeyd etmək istəyirəm ki, mən hər hansısa bir psixoloji pozuntulardan əziyyət çəkən insanlara konsultasiya və yaxud da ki, seanslar keçirmirəm. Həqiqətən də, yəni o xidməti mən təklif etmirəm. Lakin mən özüm də bu pozuntulardan bir nöqtədə əziyyət çəkən insanları düşündüyüm üçün və hamının da təbii ki, bu günləri 50, 90, 100, 200 manat pul yoxdur ki, getsin bir seansa qədər pul versin. Onları düşündüyüm üçün bəzi psixoloji marifləndirmə istiqamətində videolar çəkirəm və mənə gələn mesajlardan da, onlarla mənə gələn mesajlardır. İnsanların təşəkkürlərini bilirəm ki, həqiqətən də bu sahədə də uğurlu olmağı bacarıram. Yəni, başqa cür bunu mən necə edə bilərdim? Mütləq gedib universitetə psixologiyamı oxumalıyam dostlar. Ona görə ciddi şəkildə bu günləri ixtisas, kariyera mövzularında araşdırma aparın. Və baxın ki, yaşadığımız bu 21-ci əsrdə ixtisas və kariyera necə seçilməlidir. Hər birinizə uğurlar olsun. Sağ olun.